Dövlət Gömrüyü Komitəsinin Cənub Ərazi Baş Gömrüyü İdarəsinin əməkdaşları ümumi çəkisi 218 kilogram 334 gram olan narkotik vasitənin gömrüyü nəzarətindən gizlədilərək keçirilməsi cəhdinin qarşısını alıblar. Dövlət Gömrüyü Komitəsindən verilən məlumata görə Cənub Ərazi Baş Gömrüyü İdarəsinin Biləsuvar Gömrüyü Postunda İran İslam Respublikasından Azərbaycana maye sabunlar və uşaq bezi yükü gətirən yük avtomobili saxlanılıb, gömrüyü nəzarətinə cəlb olunub. Yük nəqliyyat vasitəsi rentgen qurğusundan keçirilən zaman avtomobilin dartıcısının sol və sağ tərəfində eyni ölçülü yanacaq çənlərinin hər ikisinin içində şübhəli cizgilər müşahidə olunub. Bundan sonra yük avtomobili ətrafı yoxlanılarkən çənlərin hər ikisinin içərisində sonradan kustar üsulla metal lövhə ilə 3 hissəyə bölündüyü məlum olub. Yoxlama məqsədi ilə yanacaq çənləri köməkçi alətlər vasitəsilə sökülüb. Baxış zamanı 3 hissəyə bölünmüş sol çənin sağ hissəsindəki xüsusi saxlanıcı yerindən 48 ədəd, dartıcının sağ tərəfində olan yanacaq çəninin içərisindəki xüsusi saxlanıcı yerindən isə 157 ədəd olmaqla ümumilikdə 205 ədəd təqribən eyni ölçülü və düzbucaqlı formalı bağlamalar aşkarlanıb. Həmin bağlamalar açılıb və içərisində preslənmiş halda açıq qəhvəyi rəngli, ümumi çəkisi 218 kilogram 334 gram narkotik vasitə heroin olduğu müəyyən olunub. Qeyd edək ki, aşkar edilən heroinin Avropanın qara bazarında dəyəri 26 milyon manat təşkil edir. Faktla bağlı araşdırma aparılır.